Salam hamınıza dostlar, bu videoda sizlerle beraber Poco C3 adlı bir telefon inceliyesi. Xiaomi Poco C40 telefonu dostlar. 6.71 inçlik, 720x1650 piksele, 13 megapiksellik 1080p video çeken ve 3-4 GB RAM olan 6000 mAh saat bateriyası olan bir telefondan danışasıyıq. 156 Euro'dur dostlar qiyməti. Euro qiymətini bilmirəm hazırda. Şəbəkə texnologiyaları 2G, 3G və 4G'dir. 2022 ilin iyunun 6-sında çıxıb. Yəni yeni bir telefonda olduqca 8204 qramdır. 2G sim kart dəstəyi mövcuddur və suya qarşı dayanıqlılığı vardır bu slotun. Ekran tipi IPS 400 nit değerinde bir ekrandır. 6.71 inç, 106.5 cm kvadratı, 82% ise ekran gövde hissəsi təşkil edir. 720x1650 piksele ekran dərəcəsi mövcuddur və 256 ppi piksel sıxlığına sahibdir. Ekran koruması ise Corning Gorilla Glass tarafından korunur. Android 11 MIUI 13 for Poco. Poco tarafından ses alınmış Android 11 mövcud içinde. Chipseti GLG GR510 11 nanometr, octa-core 4 adet 2 GHz Cortex A55, 4 adet 1.5 GHz Cortex A55 GPU da doğrusu Mali GL7 MC1 kart slotu microSD HC ve daxili yaddaş 32 GB 3 RAM, 64 GB 4 RAM versiyalar mövcuddur. Arxa kamerası ikilidir, 13 megapiksel 2.2 PDIF dəyərində və dərinlik sensoru olaraq 2 megapiksel f2.4 dərinlik sensoru istifadə olunubdur. Red Flash HDR panorama dəstəyi var və video 1080p 30fps maksimum çəkə bilir. Ön kamera 5 megapiksel f2.2 HDR dəstəyi ilə 1080p 30fps video çekir. Ses çıxışı loudspeaker var, yani təkli speakerdir ve 3.5 mm kulaqçıq girişi mövcuddur. Wi-Fi, NFC var, infrakırmızı port var, FM radiosu var, USB Type-C dəstəyi var, GPS var, Bluetooth təbii ki də var. Arxaya yerləşdirilmiş parmaq izi sensoru, akselerometr ve proximity sensor mövcuddur, yani hərəkət sensoru. Mesajlaşma, MMS, Email, Push, Mail, MM, HTML5, Browser desteği. Batarya tipi 6000 mAh çıxmayan və sürətli zaryatik olan 18 wattlıq zaryatik desteği mövcuddur. Rəngləri qara, yaşıl və boz rəngdə mövcuddur. Bəli, bu şəkildə onun indi Antutu skorlarına baxmaq istəyirik. Ama burada yoxdur. Çünkü tədə telefonu da çıxartmadılar. Opşimə belə bir söz deyim sizə dostlar. Prosesor burada biraz zayıfdır. Opşu görmüş olduğunuz kimi telefon öyle de güclü bir telefon değil. Ama prosesorun 11 nanometrlik olmağı yaxşıdır. Ekran kartı bir nüvəlidir. Yani çok da belə yüksək oyunları yüksək dərəcədə oynaya bilməyəsiniz. Sadəcə orta aya düşük ayarlarda oynaya bilərsiniz. Opşim cibə uyğun bir telefondur. Ama belə bir telefondur, yəni pis deyil. Yenə də deyirəm, pis deyil. Çünki YouTube-a da rahatca baxa bilərsiniz. 6.71 inç ekrandır. 6000 mAh batareya ilə isə uzun müddət istifadə edə bilərsiniz telefonu. Bu telefonu istifadə edəsin. Kütlə isə təbii ki, biraz tələbələr tərəfindən istifadə oluna bilər. Hansısa dərs çalışan, nə bilim. Kitab oxuyan, internetdə gəlmək istəyən və yaxud az buçuq oyunlar oynamaq istəyən bu telefonu götürə bilər. Və şəkil çəkən deyilsənizsə, belə gibi bülvari şəkillər də çəkə bilərsiniz. Təbii ki, gündüz vaxtı işığınız yaxşı olmalıdır. Ətraf işıqlı olmalıdır. Yaxşı dostlar, bu videomuz bu qədər. Özünüzə yaxşı baxın, çox sağ olun, salamat qalın. Təşəkkür edirəm videoya baxdığınız üçün. Kanala abunə olaraq videoya like atmağı da unutmayın. Çox sağ olun.